Öncelikle buradan şeşirimizi açaq. Bu şeşirin hara aid olduğunu bilmək istəyənlər ola bilər video baxanlar arasında. Onu qeyd edim ki, bu London şəhərində yerləşən Təbii Tarix Müzeyinə aid bir görüntüdür. İndi isə keçək dərsimizə. Bu dəfəki dərsimizin mövzusu crop tool-dur. Şəkilləri kəsmək üçün istifadə edəcəyik bu aləti. Buradan seçirik. Gördüyünüz kimi qısa yolda C-dir. Seçdiyimiz təqdirdə buradan gördüyünüz kimi çərçivə əmələ gəlir. Biz bu çərçivənin bir tərəfindən çəksək. Gördüyünüz kimi bu formada kroplayır şəkli. Bunu təsdiqləməyin də bir neçə yolu var. Bir yolu buradan təsdiqləyə bilərik. Və yaxud da klaviaturadan Enter düyməsini vura bilərik. Və yaxud da iki dəfə burada sıxa bilərik. Bu formada belə alınacaq. Geri qayıdaq. Bundan başqa biz əgər kropu vurduqda buradan deyək ki, birin birə nisbətində vurduqda kvadrat formada şəkil alınacaq. Biraz uzaqlaşım bu formada. Bunu şəkilin istənilən yerinə tədbiq eləyə bilərik. Şəkili sürüşdürürük və buranı götürə bilərik. Buradan künc nöqtəsinə gəldikdə gördüyünüz kimi mausun işarəsi dəyişir və bizə göstərir ki, biz bunu bu formada dəyişə bilərik. Gördüyünüz kimi hər iki tərəfi eyni nisbətdə artır və azalır. Biz buradan təsdiqləməyik bunu. Və yaxud da buradan başqa nisbətlər seçə bilərik. Və yaxud da nisbəti özümüz əllə bura yaza bilərik. Hansı nisbətdə olsun. Mən heç birini seçmirəm. Buradan belə bir seçim sizə göstərmək istəyirəm. Bağlayaq bunu. Buradan bütün nisbətləri silirəm. Burada gördüyünüz kimi bir tərəfdən çəkəndə gördüyünüz kimi ancaq sol tərəfdəki sərhəd hərəkət eləyir. Ancaq mən bu sərhəddin həm sol, həm sağ tərəfə eyni dərəcə təsirləməyini istəyirəmsə, klaviaturadan alt düyməsini basılı saxlayırıq. Gördüyünüz kimi bu formada. Eyni ilə də bu yuxarı sərhədlər üçün də keçərlidir. Yenə alt düyməsini basılı saxlayıram. Ancaq mən hər tərəfə eyni qədər təsirləməyini istəyirəmsə, alt düyməsi ilə birlikdə shift-i də basılı saxlayıram. Gördüyünüz kimi belə bir nəticə əldə edirik. Buradan təsdiqləyirik. Geri qayıdaq. Bundan başqa kropun perspektiv variantı da var. Buradan seçirik. Perspektiv crop tool gedir adı. Buradan seçək deyək ki, bu formada belə bir şəkil olsun. Yaxınlaşıram şəkilə. Bu formada yaxınlaşmaq üçün gördüyünüz kimi mausun işarəsi dəyişir. Mən klaviaturadan probeli basılı saxlayıram və bu formada mausla sürüşdürürəm. Buradan istədiyimiz yerləri seçək. Bunun bizim üçün faydası ondan ibarətdir ki, sürüşdürürəm. Uzaqlaşaq və nəticəyə baxaq. Burada gördüyünüz kimi şəkil hal-hazırda perspektiv görüntüdədir. Ancaq mən bunu təsdiqlədiyimdə həmin hissə düz formada bizə görsənir. Bəzi şəkillərdə bu bizim köməyimizə çatacaq. Bundan başqa burada Slice Tool var və bu onun köməkçi tooludur. Slice Tool ən çox web saytların dizaynında istifadə olunur. Bu formada biz şəkili istədiyimiz hissələrini bölürük. Və yaxud da buradan Slice Select Tool-u seçib buradakı olan nəticələri sürüşdürə bilərik. Yəni, ölçüsünü dəyişdirə bilərik bu formada. Bunu biz exportu necə eləyəcəyik? Klaviaturadan qısa yolu Ctrl, Shift, Alt və S düymələrini birlikdə basmaqdır. Save for Web adında belə bir panel açılır. Bu paneldən biz şəkilin formatını seçirik. PNG formatını, JPEG və yaxud da GIF hər hansısa bizə lazımdırsa. Mən PNG 24 seçirəm. Şəkil rəng keyfiyyətini itirməsin deyə. Buradan ölçüləri qalır yerində və save eləyirəm. Save elədikdə burada bizə bir seçim verir. Biz HTML və şəkilləri birlikdə əldə eləyə bilərik. Tək şəkilləri və yaxud da tək HTML-i də götürə bilərik. HTML səhifəsini daha doğrusu. Mən ikisini də birlikdə götürürəm ki, sizə ikisini də göstərim. Bunu ekrana
Qayd edirik və save vururuq. Bu formada açıq desktopdan meet pəncərəsi. Gördüyünüz kimi burada olan şəkili hissələrə bölüb. Hansı ki biz web saytda bunu çox istifadə edəcəyik. Və bir də həmin şəkili HTML olaraq burada da göstərir. Baxaq. Saniyə göstərir. Həmin şəkildir və HTML içindədir. Dərsimiz bu qədər. Gələn dəstə görüşənə qədər.